Sahib Musayev, revmatolog, professor, tibb bilimleri doktoru, Azərbaycan Revmatologiya Assosiasiyasının sədri, əməkdar elm xadimi. Azərbaycan Tibb Universitetinin Daxili Xəstəliklər Kafedrasının professoru, tibb bilimleri doktoru, Azərbaycanın əməkdar elm xadimi, Beynəlxalq Elmlər Akademiyasının həqiqi üzvü, Azərbaycan Revmatologiya Assosiasiyasının sədri, Sahib Musayev, 1952-ci ildə Qazaxıstanın Çimkənd vilayətində anadan olmuşdur. Sahib Musayevin ailəsi 1954-cü ildə Gürcüstanın Marnioli rayonuna qayıdıb. Nərman Nərmanov adına Azərbaycan Tibb Universitetini bitirib. Bakı təcili təxirə salınmaz tibbi yardım stansiyasında kardiyoloq işləyib. 1981-1984-cü illərdə keçmiş SSRİ TEA aspiranturasında 1987-1991-ci illərdə doktoranturasında oxuyub. Qədirli adına Mərkəzi Hövzə Xəstəxanasında, keçmiş Kaspar Xəstəxanasında, həmçinin Nərmanov adına Azərbaycan Tibb İnstitutunun Daxili Xəstəliklər Kafedrasında elmi fəaliyyətlə məşğul olub. 1992-ci ildən Azərbaycan Tibb Universitetində Pediatriya Fakültəsinin Daxili Xəstəliklər Kafedrasında professor vəzifəsinə seçilmişdir. Elmi işləri əsasən birləşdirici toxumanın diffuz xəstəliklərinin kliniki immunoloji xüsusiyyətləri, sistem vaskulitləri, irsi hemoglobinopatiyalarda revmatik sindromlar, revmatik xəstəliklərdə stomatoloji təzahürlər, birləşdirici toxumanın diffuz xəstəliklərində həzim sistemi orqanlarının vəziyyətinə həsr olunub. 2005-ci ildə Beynəlxalq Elmlər Akademiyasının həqiqi üzvü seçilib. 2006-cı ildə Əməkdar Elm Xadimi adına layiq görülmüşdür. 200 elmi işin, 4 tədris vəsaitinin, 6 metodik vəsaitin müəllifidir. Sahib Musayevin namizədlik dissertasiyası sistem sklerodermiyasının kliniki immunoloji xüsusiyyətləri, doktorluq dissertasiyasının mövzusu isə talasemiyalı xəstələrdə revmatik sindromlar olmuşdur. Azərbaycan Tibb Universitetinin həmin kafedrasının professoru olaraq hal-hazırda da həkimlik və elmi fəaliyyətini Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasında davam elətdirir. Diffuz xəstəliklərin problemləri ilə məşğul olur. Sahib Musayev immunoreabilitasiya üzrə beynəlxalq cəmiyyətin üzvü və Avropa Revmatologlar Liqasının diplomantıdır. Professor Sahib Musayev hal-hazırda eyni zamanda elmi fəaliyyətlə məşğul olduğu ATU-nun tədris terapevtik klinikasında şöbə müdür vəzifəsində çalışır. Müalicəsi ilə məşğul olduğu konkret xəstəliklər, birləşdirici toxumanın diffuz xəstəliklərində rast gəlinən xəstəliklər, o cümlədən progresivləşən sistem sklerozu, sistem qırmızı qurdeşənəyi, revmatoid artriti, ankilozlaşan spondilit, psoriativ artrit, idiopatik iltihabi miopatiyalar, revmatik polimialgiya, Behçet xəstəliyi, podagra, osteoartrozlar, osteoartrozlar, eynilə sistem vaskulitləri, dermatomiozit. Bütün bunlar çoxsaylı ciddi revmatik xəstəliklər sayılır. Sahib Musayevin rəhbərliyi altında 2018-ci il tarixində Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasında praktiki təbabət üçün 5 həkim rezident hazırlanıb. O, eyni zamanda Daxili İşlər Nazirliyi Hospitalının konsultantıdır. Mütəmadi olaraq kütləvi informasiya vasitələrində və teleradio efirlərində marifləndirici çıxışlar edir. 2000-ci ildən indiyədək Azərbaycanda revmatologların yetişdirilməsində fəal şəkildə məşğul olmaqdadır. Onun rəhbərliyi altında 6 nəfər müvəffəqiyyətlə tibb elmləri namizədi alimlik dərəcəsi almış və ölkənin müxtəlif klinikalarında çalışırlar. Sahib Musayev 2000-ci ildən bəri Avropanın və dünyanın digər revmatologiya üzrə mötəbər elmi cəmiyyətlərinin əksər kongreslərində iştirak etməkdədir. MDB ölkələri üzrə revmatolog ekspert qrupuna salınmışdır. Ona görə də dünyanın müxtəlif ölkələrində revmatoloji qurultaylarda aktiv iştirak edir və tədbirlərdə elmi məruzələrlə çıxış edir. Avropa Antirevmatik Liqasının diplomantıdır. Həmin qurumun kongreslərində hər il iştirak edərək Azərbaycanı təmsil edir.
Sahib Musayev MDB ölkələrinin ixtisaslı kadrları üçün hər il yazılan revmatik xəstəliklərin ayrı-ayrı formalarına aid rəhbərliklərin həm müəlliflərindən biridir. Bundan əlavə həkim rezidentlər, həm də yuxarı kurs tələbələri və praktik həkimlər üçün Oynaq daxili inyeksiya adlı monografiyanın müəllifidir. Həmçinin beynəlxalq və yerli elmi tibbi jurnallarda dərc olunan digər çoxsaylı elmi məqalələrin monografiyalarının müəllifidir. 2018-ci ildə onun rəhbərliyi ilə müdafiə olunan dissertasiyanın mövzusu revmatoid artritli xəstələrdə mədə bağırsaq sisteminin zədələnməsi olmuşdur. Sahib Musayevin iştirak etdiyi beynəlxalq konferanslar və aldığı mükafatlar. Sahib Musayev Finlandiyada, İtaliyada, Rumıniyada, Çexiyada, İsraildə, Türkiyənin İstanbul şəhərində, Antalyada, həmçinin Yaponiyada, Fransada, Hollandiyada, Tayvanda, İspaniyada, İngiltərənin London şəhərində keçirilən beynəlxalq konferanslarda və kongreslərdə aktiv iştirak etmişdir. 1999-cu il 1-7 may tarixində 5-ci Beynəlxalq İmmunoreabilitasiya və Tibdə Reabilitasiya mövzusunda konfransda geniş məzmunda çıxış etmişdir. 2000-ci il 24-27 oktyabr Moskva şəhərində 21-ci əsrdə sümük əzələ xəstəliklərinin tibbi sosial problemlərinə həsr olunmuş revmatoloqların İmumrusiya konferansı. 2008-ci il 13-26 sentyabr tarixlərində revmatologiya üzrə Asiya-Pasifik Liga Assosiasiyasının 13-cü kongresində iştirak etmişdir. 23 fevral 16 mart 2017-ci il tarixində osteoporoz, osteoartrit və sümük əzələ sistemi xəstəliklərinə həsr olunmuş beynəlxalq konfransda iştirak etmişdir. 11-18 iyun 2008-ci il tarixində Fransanın Paris şəhərində Avropa Revmatologiya Konferansının illik konferansında çıxış etmişdir. Onu 13 iyun 2009-cu ildə Danimarkanın Kopenhagen şəhərində Bella Center Copenhagen'də təşkil olunan The European League Against Rheumatism Annual European Congress of Rheumatology Rheumatizm əleyhinə Avropa Ligasının illik konferansı. 16-19 iyun 2010-cu il İtaliyanın Roma şəhəri. 11-14 iyun Paris, Fransa. Avropa revmatologlarının illik kongresi 16-19 iyun 2010-cu il Roma, İtaliya Avropa revmatologlarının illik ənənəvi kongresi 6-9 iyun 2012-ci il Berlin, Almanya The European League Against Rheumatism Annual European Congress of Rheumatology 12-15 iyun 2013-cü il Madrid, İspanya Avropa revmatologlarının illik kongresi Revmatologiya sahəsində məhsuldar elmi və beynəlxalq əməkdaşlığına görə Rusiya Revmatologlar Assosiasiyasının üzvü olaraq Sahib Musayev diplomla təltif edilmişdir. 11-14 iyun 2014-cü ildə Fransanın Paris şəhərində Avropa Revmatologlarının illik kongresində Sahib Musayevin geniş məzmunda çıxışı beynəlxalq həmkarları tərəfindən böyük maraqla qarşılanmışdır. ATU Tədris Terapevtik Klinikasının Revmatologiya və Gastroenterologiya şöbəsinin müdürüdür. Əməkdar elm xadimi Profesor Sahib Musayev 2022-ci il noyabr ayında Azərbaycan Revmatologiya Assosiasiyasının sədri seçilmişdir və hal-hazırda bu vəzifəni davam etdirir. Azərbaycan Revmatologlar Assosiasiyası Azərbaycan Respublikası Ədliyyə Nazirliyindən qeydiyyatdan keçmişdir və bu sahədə ölkənin aparıcı ictimai birliyi hesab olunur.